Akşi 260 manatla necə yaşamalı? Bu heç işıqla qaza çatmır. Və mən də məcbur olmuşam. Fikrim budur ki, gedim Koroğlu zad metrosunda zad da papağımı qoyum. Gəndə, yani gündə 5-10 manat çıxar, hə, gəndə bitər eləyər o da. Gülənçilik edim, valla yalan demirəm. Şamo, valla yalan demirəm. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdə mən Şamo Emin sizinləyəm. Bugünkü qonağım isə yazıçı, publisist, hörmətli Əlisən Nicatdır. Əlisən müəllim, xoş gördük sizi. Çox sağ olun. Əlisən müəllim, yəqin ki, məlumatınız var. Media haqqında qanun Milli Məclisə təqdim olunub. Bu barədə həm İctimaiyyətdə, həm Milli Məclisdə müzakirələr gedir. Bir qrup media mənsubu bununla bağlı Milli Məclisə etiraz olaraq müraciət ünvanlayıb ki, bu qanun qəbul edilməsin. Ancaq hökumət mediası, bəzi deputatlar bu qanunun media üçün heç bir qadağa yaratmayacağını, heç bir azad sözə, azad fikrə qarşı olmayacağını qeyd edirlər. Sizin bu barədə bir məlumatınız var mı? Bu qanun layihəsini oxumusunuz mu? Nə deyə bilərsiniz bu barədə? Ötəri olaraq internetdə mən də baxdım. Hətta bir mətbuat orqanının baş redaktorundan bu barədə fikirlərini oxudum. Düzü, Azərbaycanda şəxsən mənim üçün mətbuat yoxdur. Yəni ki, birbaşa müxalifətdə olan mətbuat Azərbaycanda hamı bilir ki, qəzet jurnal yoxdur. Azadlıq idi, qəzet idi, o da çoxdan, 10 ildən artıqdır ki, yoxdur, ləğv olunub. Bu çıxan qəzetlər ki, çıxır, yüzlərlə qəzet çıxır, bunun özü təəccüblüdür, paradoksdur bu. Çünki bu qəzetə əlbəttə sırf müxalifət mövqeyindən olan o imkan yoxdur, ona heç bir redaktor heç yaxın qoymurlar. Mən bir dəfə Aqil Abbas, Cənab-ı Cəbrail Aqil Abbasa təklif elədim ki, telefonla, mən onun qəzeti çıxır ki, Ədalət adında qəzeti çıxır bu adamın. Ədalət arvadı buraxır, arvadının baş redaktoru ilə çıxır. Dedim ki, mən də pritsə, yəni müəyyən qədər bir kömək olsun da, mən siyasətə qarışmayan, müəyyən politikalar zatlar belə tarixi, fəlsəfi şeylər yazır. Bu dedi, daha mənə vaxtı ilə həmişə deyib, müəllimim, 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 mənim universitetim Əlisən Nicat. Mən də buna arxain oldum. Və məlum oldu ki, bu sonra zədələr, hə, gələcəyəm, rayondayım, filan, boyun qasırır. Daha aydındır ki, mən daha ikinci dəfə zəng eləmədim. Bu cür mətbuat ədalət qoyub adın, ədalət. Ədalət harada ya? Nəysə, bu cür də qutardım. Bu Azərbaycanda biz 100 dənə baxıram kiosklarda, yığılır, qəzetlər düzülüb. Hələ necə varlarsa da belə də qalır. Heç bu qəzetlərin bəlkə də 100 nüsxə alınmıyıb. Amma 1000 nüsxə tirajlərlə çıxır. Amma əlbəttə müəyyən idarələrə, müəssisələrə. Aydındır ki, bunlar hamısı siyasi, ictimai quruluşun müdafiəsində olan orqanlardır, çünki başqa cür ola bilməz, mümkün deyil. Olan qəzetlərdir, abunələri nəzərə almır. İndi müəyyən idarələrə, məsələlərə gedir abunə ilə, zordan abunə edirlər, onlar alırlar. Bundan başqa oxucular üçün kiosklardan alınan qəzet yoxdur. Eləcə də jurnallar, eləcə də başqa mətbuat orqanları. İndi burada nə qanun qəbul olunur, o dövlət özü sağ olsun ki, yəni mən o qəzetlərin dilindən deyirəm, bunlara kömək deyilir və bunlar nə çap edirlər? Mən ömrümdə görməmişəm ki, eşitməmişəm ki, hansı bir qəzetdəsə belə bir ağıllı, belə bir siyasi, belə bir ictimai, belə bir təfəkkür dolu, belə bir dövlət üçün, xalq üçün faydalı olan sensasiyonlu bir yazı çıxsın. Heç birində çıxmır. Hamı ondan, bu ondan götürür, o bundan götürür, bu bunu təkrar edir, bu hadisələri, olan hadisələri qeyd edir və yağlayırlar, mazlayırlar, bu cür qəzet çıxır. Bunların çıxıb çıxmamayın, evin, heç bir fərq yoxdur. Sabah hamı bağlansa da Azərbaycan xalqı heç nə itirmir. Əksinə, sabah, o, məsələn, bir azadlı qəzeti çıxırdı, o da ki, aydındır ki, getdi və ondan sonra mətbuat haqqında
nə dövlət qərar verirsə, mən ona razıyam. Çünki ondan bəri mətbuatımız heç nə itirmir. Əlisə müəllim, deyirsiniz ki, qəzetlərin fəaliyyətini bəyənmişsiniz. Amma siz özünüz də zaman-zaman daima qəzetlərə yazılar göndərsiniz. Özünüzün yazılarınızı da bu halda bir dəyəri yazı hesab etmişsiniz? Əzizim, onda 5 ilə qədər, 10 ilə qədər olanda mətbuat var idi. Orada o şey, yeni müsavat, azadlıq, bizim hürriyyət, başqa qəzetlər vardı. Hələ həman o Agil Abbasın o Ədalət qəzeti də onda nəsə deyə bilirdi. Onda deyilirdi, onda yazılırdı maraqlı şeylər. İndi axı neçə ildir qəzetlər ölüdür, elə bil ölü qəzetlər çıxır, ölü qəzetlər çıxır. Nə çıxır bu qəzetlərdə? Heç bir dənə de görüm də mənə, filan qəzetdə bir dənə belə maraqlı bir yazı çıxıb, sensasyonla Azərbaycan siyasətinin ictimai həyatına aid müəyyən belə bir asırla, ya cəsarətli, ya elə belə dərin məzmunlu, ya dövlətin siyasətini gözəl asıb göstərən bir böyük bir sensasyonlu bir yazısı var. Eşitmisən, görmüsən, oxumusən. Hürriyyət qəzetidir ki, günənə qədər açıq, müəyyən qədər, deyəcə mən də işləyirdim orada, mən də yazılarımı çap elətdirirdim və sözümü deyirdim. İndi mən daha 2 ildir Hürriyyət qəzetindən çıxmışam, düzün deyim ki, qəzeti də almıram, oxumuram, bilmirəm nə vəziyyətdədir, necədir. Hə, başqa qəzetləri də heç belə ola bilsin, hər nə. Məsələn, tutalım, Filosof Əbləsən Abbasov hansı bir qəzetə bir cavab verirdi, suallara cavab verirdi, çıxır. İndi də verir, çıxır, olur belə şeylər. Amma orada da qeyri-adi, sensasyon bir şey, aləm, təzə bir aləm, təzə bir söz deyilmir. Orada da məlum olan şeylər, həqiqətlər necə ki, hamısında var, elədir. Ümumiyyətlə, Azərbaycanda heç xalqın marağı yoxdur. Əsas bir növrə, əzizim, emin, hər şey, hər dünyada, xalların talihində, tarixində, xalların başına gələnlərdən, xalların azadlığında, xalların xoşbaxtlığında əsas rol oynayan xalların xarakteridir, xalların təbiətidir. Və bundan danışmaq lazımdır. Ona görə xahiş edirəm, mənə çox sağ ol, gəlmişsən, 4 dəfə gəlmişsən, mənlə söhbət eləmişim, Azərbaycanın siyasi, ictimai hadisələrinə açıq cavab və müəyyən əlbəttə hədd daxilində, o həddən çıxmaq mümkündür. O daxilində söz eləmişim, çox sağ ol. Əgər bu danışmaqlar, bu mətbuat haqqında qanun, nə var o qanunda? Heç bir qeyri-adi şey mən görmədim burada. Yenə eyni yardım, yenə eyni dövlət pul verir. Dövlətdən qəzet pul almamalıdır. Qəzet buraxılırsa, onun sayına görə, oxuculardan görə o qazanmalıdır, özü yaşamalıdır. Bir halda ki, bu qəzet dövlətdən pul alır, yəni dilənir. Yaxşı, bu dilənən qəzetdə nə ola bilər? Mən səndən soruşuram. Elə o sualı verəcəkdim, Əlisə müəllim ki, qəzetlərə, ümumiyyətlə, online media saytlara maliyyə yardımının ayrılması doğrudur mu? O, qətiyyən, heç yanda belə şey yoxdur. Dünyanın heç ölkəsində belə şey yoxdur. Qəzeti saxlayan olur, onun ya məşhur bir milyarder olur, dövlətlilər, milyonerlər, milyonçular olur. Necə bütün Avropada böyük qəzetlərin sahibləri var. Onun sahibləridir, ödəyir. Ya da ki, qəzet öz oxucularının sayına görə, nə qədər onun minlərlə oxucusuz var, onların hesabına qəzet yaşayır, sözündə deyir. Bunların heç biri yoxdur, olmayan yerdə o qəzetdə nə ola bilər? O qəzetdə xalq üçün, ictimai həyat üçün nə ola bilər? Əlisə müəllim, bilirsiniz ki, bir 2 il öncəyə qədər təxminən səhv etmirəmsə, bu mətbuata kütləvi informasiyalarına dəstək fondu maliyyə ayırırdı, nəzarət edirdi. Ancaq indi bu işi media agentliyi, bu funksiyanı o yerinə yetirir. Sizcə indi dəyişən nəsə varmı? Saytları da izləyirsiniz, mən bildiyim qədər. Burada nə dəyişikli ola bilər? O verirdi, indi bu verir. İndi bilavasıda, bu da dövlətin orqanında bu verir də. Dövlət 100 dənə qəzetə, o qəzetlərdə düzülüb orada görünür. Heyf, mənim nəyə heyfim gəlir, o kağıza heyfim gəlir. Çünki kağız qiymətli şeydir, hər kağız bir ağacdır. Bir dənə gözəl ağac bir axmaq qəzetə sərf olunur.
Heyf de o ağacını kesirler onu. Onun kağıdından gazet, böyle bir Azerbaycan gazetleri çıkıyor. Doğrudur, düzülüp gedin bakın kiosklara gör. Düzülüp göreyiz. Saatlerden dayanır da tamaşayla. Get bir defa bak, tamaşayla gör. 5 saate gelip bir an gör gazet isteyen var ya yoktur. Hiç kim gazet okumur. Gazet ancak abuneyle zorla mecbur edirler. Meyyen idare meselelerde alınır, o da hamısı yok. 5 tane, 10 tane gazet, Azerbaycan gazeti. Respublika gazeti, yani devletin öz organları. Bir iki tane elave sülenen mətbuat organları belə. Başka bir adil, Ağqılab basın gazeti kimi. Əlisəm əllim, bayaq xalqların təbiyyətindən söz açdınız. Bu xalqların təbiyyəti bizim mediaya da sirayət edib mi? Bəs necə, bəs necə. Xalqı elə, elə olur ki, elə olur ki, gazet görsən, çıxa bilmir, imkanı yoxdur. O dəqiqə bunu xalq bilən kimi, o dəqiqə seçirlər, təşkilat yaradırlar, orqan yaradırlar, pul yığırlar, gətirib özləri köçürürlər o qəzetin fonduna, o qəzeti yaşadırlar, deyirlər, sözünü düzün yaz, həqiqəti yaz, olmuşları yaz, olmuşlar barədə düz məlumatları yaz, olmuşlar barədə düz şərhləri, düz analizləri çap elə. Ha bizdə axı belə yoxdur belə. Mən düzü bir barədə danışmaq istəmirdim. Raz gəlmirsən, bəlkə də bu axırıncı söhbətimizdir. Sən də daha gəlməyəcəksən. Çünki mən görürəm ki, siz ancaq onu istəyirsiniz ki, elə hadisə nə olur küçədə, kim vurdu, kim qovdu, kim tutdu, belə şeylərdən maraqlanırsınız. Sizi əbədi şeylər sizi maraqlandırmır, başqaları kimi, o cür şeylər. Yəni, xalqın, hər şey xalqın nə başına gəlirsə, xalq bugün harada, hansı vəziyyətdədirsə, onun xarakterindən yaranıb. Xalqın xarakteri müəyyən edir xalqın başına gələnləri. Erməninin o axmaqlığı, o qəddarlığı, o acqurtluğu demirəm, çünki biz acqurtluq bizdədir, onlarda yoxdur elə. Bizim qədər acqurtluq yoxdur. Amma cinayətkardırlar da. Amma onlar bizim torpaqlar işğal idi. Bəli, cinayətkardır, acqurtluq o mənə də yəni deyirəm ki, bizdə olan acgözlü ermənilərdə də yoxdur. Qətiyyən yoxdur. Niyə bizdə yaxşı, niyə ermənilərdə bir dənə Azərbaycanın tarix boyu 100 ildir, bir dənə Azərbaycanın qızla evlənə erməni yoxdur? Niyə yoxdur? Amma bizdə minlərlə erməni alan var. Erməni bizdə atalar sözü olur da, yəni erməni hamı bilir ki, atalar sözü ki, naməhddir, bu qəddardır, bu oğrudur, bu jülükdür, bu paxıldır. Bunu hamı bilir də, atalar sözüdür. Azərbaycan xalqının bilir öz təlbəsindən bunu. Və nə qədər ermənilər evlənirlər, minlərlə, niyə evlənirlər? Hamı vəzifə tutmaq üçün. Çünki Sovet dövründə erməninlə evlənən, O dəqiqə yüksəlirdi, böyük vəzifə sahibi olurdu. Ona görə, bax, bir dənə erməni ona getmir. O cəhətdən bizdən yaxşıdırlar. Biz dəxli yox deyə, bu erməni hətta bağışa məni. Əgər pis olsa o qadın dəxli yoxdur. Ona vəzifə verəcəklər, buna gedib onunla alırdı onu, evlənirdi onunla. Yəni bu baxımdan bizim xalqı az göz hesab edirsiniz. Bizim xalqımız aşkardır da, bunu hamı bilir ki, minlərdən erməni ilə evlənən var. Və niyə bir dənə erməni Azərbaycanlı ilə qızı ilə evlənən erməni yoxdur? Erməni buna getmir. Erməni açıq deyir ki, Azərbaycanlı belə görürsü də, gündə ayırlar, soyurlar, nə elirlər, nə elirlər. Amma mən bunlar hesəyə, bunlar məlumdur, bunlar hamıya bilir. Mən istəyirəm sizin bu Kanal 33-ün rəisi... 13. Onisin rəisi Anar da bilsin və mən inanıram ki, Anarın özü də oturub maraqla quraq asacaq hər birinə. Mən bir söhbət açmaq istəyirəm, bir tarix açmaq istəyirəm. Siyasi, ictimai, fəlsəfi. Buyurun. Yəni, Azərbaycan xalqının təbiəti necə olub, Azərbaycan xalqı kim olub, tarixdə necə olub, başına nələr gəlib, hansı bunun müsbət cəhətləri var, hansı ağlı xüsusiyyətləri xarakterində, hansı mənfi cəhətləri var ki, sayı hesabı yoxdur. Mən bunlardan, yəni bir dənə verilişlə bu açılmaz. Mən sizə, mən oxuculara 1918-ci ildə Şamiyan Bakıda Umumdünya ermənilərin yığıncağını çağırıb, gizli.
mühasirə olunub o bina, Erməni kənd, Bakı kəndlərinin birində. Mühasirə olunub 3 qat. Orada Drodan tutmuş, Andranikdan tutmuş, Amazaqdan tutmuş hamısı. Mən onların adlarını oxuyaram sizə, bir-bir kimlə iştirak edib. Və o iclasda Şamiyan necə mərzə edib, ay kişi. Azərbaycan xalqının bütün açıb nə eləməlidir erməni xalqı bu xalına. Şamiyan orada nələr danışır, bu barədə danışmaq istəyirəm. Danışın, albatta, buyurun. Əlbəttə, bu bir verilişin işi deyil. Bunu gələ əvvəldən başlayasan, yavaş-yavaş eləyər istəyirsinizsə, mən o söhbəti başlayayım, eləyim yavaş-yavaş. Buyurun, başlayayım. Hə, onda icazə verin, bir kitabına istəkin, hə. Bax, Emin, bu kitab... Şamo üzüstü ya Məlisəm əllim. Adım Şamo'du, soyadım Emin'dir. Mən Emin deyirəm. Bəli. Emin Şamo'da. Axır, Emin Şamo da. Emin. Şamo Emin. Əzdim Şamo. Bu kitab Qabusnamə adlanır. 1963-cü ildə birinci dəfə çıxıb. Mən isə bunu 1900 təxminən 57-58-ci illərdə Rusiyada çap olunub birinci dəfə. Oradan oxumuşam. Rusiya İlimlər Akademiyası çap olunub. Bunlar da bunu tərcümə ediblər. Bu bir öz dövrünün bu yaşayıb adam 12-ci əsrdə 1100. Yəni nə Osmanlı İmperiyası hələ var idi. Səlcuqlar yavaş-yavaş gəlmişdi. Azərbaycanda Atabəylər idi. Yəni həmin dövrlər idi. Bu deməli kitab məsləhətdir. Həyatın bütün məsələləri üzrə tövsiyələr, məsləhətlər, siyasi, ictimai hadisələr, bax, bütün məsələm. Allahı necə dərk eləmək lazımdır? Peyğəmbərin yaranması haqqında necə yaranıb? Dini tarixdən başlayır, yavaş-yavaş keçir siyasi, ictimai hadisələr, sonra keçir xalqlar, sonra həyatı məsələlər, hamı hər həyatın bütün sahələrində məsləhətlər verir. Hamısında ağıllı, dəyərli. Sonra da keçir xalların xarakterinə. Mənim yadıma gəlir ki, bu kitab sonra nəşr olundu Azərbaycanca. Ermənilər buna güclü etiraz elədilər bizə. Not azad verdilər. Moskvaya qorxur deyə bilmir. Buna etiraz elədilər ki, çünki erməni haqqında burada dəhşətli bir zad var, qiymət var, xarakterizə var. İndi ondan sonraki nə oldu? Həman erməninin zadından sonra arada bir də çıxdı bundan sonra. Və orada nə olsa yaxşıdır. Şamo. Orada erməni haqqında deyilənlər çıxarıldı. Azərbaycanda Azərnəşrdə çap olundu kitab. Erməni haqqında Qabusnamədə deyilən hissə çıxarıldı. Sən şərəfsizliyə bax. İndi sən nə deyirdin? Onun məqsədli şəkildə ediblər. Bəli, ancaq ermənilərin xoşuna gəlmək üçün məsləhətli şəkildə Mirzə İbrahimov da, məşhur yazıcı, Moskvada o vaxt qurultayda bu barədə danışır. Dedi ki, əşi, ermənilər niyə incirlər? O feodal qabus, yəni bu zadəcan olub da. Feodal bir adamın düşüncələrini deyib də bunu, erməni onu qəbul eləmir, həzm edəmirdir. Amma bizimkilər aydındır. Burada bizim haqqımızda da var. Bu bizim haqqımızda ən qədim xarakterimiz haqqında olduğuna görə mən ona görə istəyirəm həmin bizim barəmizdə deyilənlər fikri, o xarakterimizə, təbiətimizə aid olan şeyləri oxuyun buradan və ondan sonra bunun ayrı-ayrı deyilmələrin başına izah edəyək. Məsələn, burada yazır. Hindlilərlə türkləri müqayisə edir, onlarla işim yox, xırda-xırı şeylərlə işim yox. Lakin türklərdə, yəni Azərbaycanlılarda, biz türk olmuş, rəkişim, türk yazır. Bu yazır evet. Türklər, çünki Azərbaycan türkü yox da. İndi o dövrdə Azərbaycan sözü az işlənirdi, amma azdır, elə yayılmamışdı. Çünki bizdə indi danışacaq, dərd o qədər böyüdü ki, danışacaq da nə qədər deyilsən. Gör nə yazır. Lakin türklərdə elə xasiyyət, məziyyət, adət var ki, onlar hindlilərdə yoxdur. Amma cəldlikdə
Türklərə çatan olmaz. Türklərin nəyi gözəldirsə, ən gözəldir. Nəyi pisdirsə, ən pisdir. Mən dünyada bu qədər dərin və bu qədər gözəl bir cümlə, analiz oxumamışam. Platondan bəri mən nə qədər oxumuşamsa, belə gözəl deyilən sözü oxumamışam. Yəni deyir ki, Azərbaycan türkünün, türkü yaxşısı dünyada ən yaxşıdır, pisi ən pisdir, dünyada ən pisdir. Yaxşısı ən yaxşıdır, onun Azərbaycanlının yaxşı cəhətləri ən yaxşıdır. Pis cəhətləri bu deyir, amma yəni pisi Azərbaycanlının pisi dünyada ən pisdir. Doğrudan da bu mənim ürəyim doludur. O qədər küçədə, bazarda, işdə, hadisələrdə, redaksiyalarda, hər yanda o qədər rəzil şəxsiyyətlərə rast gəlmişəm ki, dünyada belə bir heyvan tapmaq olmaq, Allaha şükür, heyvanlarla müqayisə eləyəcək insanları o gələcəkdə ardında danışacaq geniş. Nədir? Heyvanlar, bütün heyvanlar insan bütün heyvan dəstələri insan dəstələrindən üstündür. Bütün heyvan dəstələri hər olur olsun, ən bəhşi, yırtıcı, pələng, şir, begamot, hamısı insan dəstələrindən yüksəkdədir, mənəviyyatca. Onunla işim yoxdur. O barədə danışacaq. Deməli, deyir ki, Azərbaycanın türkünün yaxşısı ən yaxşı Üzeyir bəy. Dünyada Üzeyir bəy kimi, məsələn, tək Üzeyir deyil də, Mirzə Cəlil kimi, Bəli. Sabir kimi belələri var. Yoxdur dünyada belə yaxşı. Belə yaxşı yoxdur. Dünya heç bir xalqın içində. Eyni zamanda pisi, pisləri ki, doğrudur. Adlarını da çəkərək, gələcəcə danışaraq. O cür pis də dünyada yoxdur. Bizdə olan rəzil kimi heç bir erməni rəzili, rus rəzili, fars rəzili heç bir yoxdur, yoxdur. Bizdə olan kimi yoxdur. Utanmaz, hayasız, sırtıq yoxdur dünyada. Deməli, onların ən böyük eybi Azərbaycan türklərinin odur ki, huşsuz, bir-bir bunları yadda saxla, huşsuz, nadan, dikbaş, davakar, narazı, qəddar, bədməst, bunu başa düşmürəm, səbəbsiz qarşılıq salan, danışığını bilməyən olurlar. Day bu sözlər nə qədər insan, bu, nə qədər zəka sahibi olub ki, bu qədər ümumiləşdirir bir-bir. Huşsuz. Aşı 1905-ci ildə bu dava qırğın oldu. Ezdə bizimkilər adlandırırdı bunu erməni-rus davası. Belədir, belə erməni müsəlman davası. Düzdür. Bəli. Eşidirsən, nə hamı bilir. Erməni-müsəlman davası 5-ci ildə. Bu ermənidə bu ifadə yoxdur. Çünki erməni millətdir. Hayes Türkes. Erməni belədir onların məsəli. Hayes Türkes. Erməni sən ya Türksən. O bizi Türksən. Amma biz bu millət olmadığına görə millət döyür. Deyir ki, erməni müsəlman davası. Ay, erməni sən müsəlman millətdir bəyə. Müsəlman millət döyür axı. Müsəlman dindir, hər hansı bir dinə məxsus olandır. Müsəlman erməni də var, müsəlman rus da var, müsəlman tatar da var, müsəlman qazaq da var, müsəlman nə Osmanlı da, fars da, ərəb də, hamı müsəlmanı var da, müsəlman olmayan ərəb də var, xristiyan ərəb də var, müsəlman da var. Biz isə deyirik erməni müsəlman davası, erməni müsəlmanla dava edirdi, erməni sənlə, türklə dava edib, 1905-ci ildə qırğın qiyamət oldu. Cəfər Cabarlı bunu bir piyesdə yazıb, Bəli. Düzdür, bir az da güzəşdə gedib, müəyyən dar elib, qonşu, mehribanlıq zat. Çünki buna icazə verilirdilər, bundan artıq demək olardı. O vaxt ermənilərin tuğyan elədiyi dövrlər idi. Hələ Mir Cəfər Bağırov hakimiyyətə gəlməmişdi. Hələ 30-cu ildə, 31-ci ildə Mir Cəfər Bağırov 3 il gedib, o vaxt Bakıda
okuyordu Ali Mektep, Ali Partiya Mektebinde. 33'te geldi Azerbaycan'a. Evvel oldu Nazırlar Sovyeti'nin sədri, sonra oldu Mərkəzi Komitəsinin birinci katibi. Onu da Beriyanın köməyiyle. Bunu da yəqin ki, bilən çox azdır. Yaxşı, bu 5-ci ildən sonra əhvalat və necə oldu, gəndə oldu qardaş? O yadında saxlayırdı hamı. Bakıda universitetdə oxuyurdum, əsas binada, komünist, köhnə komünist küçəsində. Aşağıda bir yerə dəlləkxana qaldı, çıxdım burada çaqqalı cəzdirim və erməniydi. Bakının bütün dəllekləri erməniydilər. Bu miyəm nə oldusa, dedim, usta sən müsəlmandın, dedi, oğlum Allah eləməsin. Yəni mən Azərbaycanlısan, dedim Azərbaycanlısan, müsəlmanlısan, yox. Dedi, oğlum Allah eləməsin. No. Mən pərt oldum, gördüm mən pərt oldum belə. Hə, dedi, zarafat eləmi, sözün dedi. Bütün ermənilər nifrət edirlər bizə, bütün Sovet dövrü ərzində. Amma bizim məhəbbətdən, ay dədə, harada bir balaca bir vəzifəli var, gedib erməni alırdı. Harada bir vəzifəyə keçmək istəyən var, gedib erməni alırdı. Hamısı, 3 dənə Yerevan mahnısı yazılıb, 3 dənə. Ermənistanda bir dənə də Bakı mahnısı yazılmıyor. 3 dənə Yerevan mahnısı yazılıb. Ah günlərin, sirdaşısan Yerevan, sən Bakının qardaşısan Yerevan. Yerevan Bakıya tüpürürdü. Amma biz yazırdıq, sən biz nədənsən, biz qardaşıq. Bax, ona görə deyir, huşsuz. Təkcə huşsuz yox ha. Bu huşsuz sözü ayrılır hasalara, gəlir sonra öyrə hasalanır. Bax, bu cürdür xüsusiyyət. İndi nadan. Paho. Şamo, ildə nə qədər kitab kimi, kitab sərgisi asılıb. Xahiş edirəm, sən də bir gedəsən, görürəm, sən də mən kitabımı aldın o dəfə. Gördüm, sən özün də oxumağa həvəskarsan, indi vaxtın yoxdur, imkanın yoxdur. Bir dəfə get, gör, necə gözəl kitablar alınır, çap olunur. Necə gözəl tərcümə olunub, çap olunub. Aristotelin bütün əsərləri, nə bilim, bütün Avropada olan doğrudan da şöhrətli əsərlər. Necə gözəl, amansız həqiqəti olan Weininger'in, cins və xarakter. Kitabı var, dünyada misli bərabəri yoxdur. O qədər həqiqətləri orada yazıb, aşkar edib. Bu adam Yahudidir, Yahudi olub. Amma deyir ki, Yevreydir, Nizok. Yevreydir, alçaqdır. Bu deyir, Weininger'dir. Mən üçün Yahudilər bizdən yaxşı idilər, müharibə vaxtı bizə kömək edirlər, bizi müdafiə edirlər. Mənim gözümdə yüksəliblər biraz. Amma bunu Yahudidir, 1920-ci ildə. Bu adam 23-5 il yaşayıb, 23 yaşında amma kitabını yazıb. Kitabı da var məndə, həm Rusçası, o dövrdə çıxan, yəni 1920-ci ildə çıxan nüsxəsi var məndə. Həm də ki, sonra Azərbaycanda o da çıxıb. Emin, nadan ona görə deyirəm ki, Şamo, heç bir bunlar nə qədər oxuyurlarsa heç bir faydası yoxdur. Əşi, heç bir kitabdan bunlar fayda götürə bilmirlər. Mən qışqırıram, deyir, ağırlı kabusnamada deyir ki, danışanda qışqırmasın. Düz deyir, düz deyir. Amma o qədər adam yanıb tökülür ki, qışqırmaya bilmirsən. Heç bir kitabda olan faydalı məsələni, faydalı ideyanı, faydalı məsləhəti, faydalı gözəlliyi görmürlər. Elə bilsən, bu Leyli Məcnun operasının tamaşasına gedirlər. Ha. Elə bilsən, o operaya, onun musiqi, opera musiqi deməkdir. İndi mətin də rolu var, amma tekstin çox azdır. Əsas musiqinin gözəlliyinə görə gedirlər də. Elə bilsən, o musiqiyə görə gedirlər. Yox, qətiyyən yoxdur. Bir dənə internetdə o Leyli Məcnun, Aşım Allahın gözəl musiqiləri yox deyir. Harada sönük, zəif olar var, doldururlar. Bunların musiqi Azərbaycan qədər musiqi iyisi olan xalq yoxdur dünyada. Bizim ən böyük üstünlüklərimizdən biri də odur. Nə almanların, nə ingilislərin, nə fransızların bu qədər gözəl xalq mahnıları, xalq musiqiləri, bu qədər gözəl muğamlar, bu qədər gözəl rənglər, dirincələr,
Bir nəfəri eşitməmişəm mən musiqisində. Azərbaycan dirincələri nə qədər gözəldir. Bir nəfər desin də, bax, qulaqlarını sallayıb qulaq asırlar. Biri desin ki, hansı dirincəyə mən xoşum gəlir eşitmişəm. Necə gözəldir, mən yazmışam orada. Qulaq as gör nə qədər bu gözəldir. Budur Azərbaycan xalqının böyüklüklərindən biri, danışacaq o barədə də. Biri həmin musiqi yaradıcılığındakı daxiliyidir. Sayı hesabı yoxdur. Bir dənə elə o tarın, tarsalan nədir? Dahi tarsalan. Götürüb tarı hər yanda, yarananda, farslarda da, qızaqda qoyub alırlar. O götürüb birinci dəfə qaldırıb sinəyə. Nə qədər gözəldir sinəyə. Sonra o erməni Xaçaturyandır, kimdir? Üzeyir bəyə sualı oxuyanda axı əllərin belə qoyurlar, müğənnilər. Üzeyir bəyə sual verib, o onun erməni bəstəkarı məşhur. Onu oxumuşam, deyir, sual verdim Üzeyir bəyə. Üzeyir bəyə, niyə belə illər əllərin qulaqlarına qoyurlar, bu nədir? Üzeyir bəyə deyir, ona görə qoyurlar ki, səs bir istiqamətə geçsin. Səs yayılıb sönməsin. Bir istiqamətə geçsin, çünki üzbəyiz oturmuşam, qulaq asırlar da məclis. Mən qoymuşam ki, səs belə geçsin. Yəni, Üzeyir bəyin musiqi ait bilmədiyi şey yoxdur. Yəni, bu cür bizim ən böyük ləyaqətlərimizdən biri, bəlkə də birincisi, Azərbaycan xalqının dünya musiqisinə verdiyi musiqi töhfələridir. Burada bizlə müqayisə edən erməni, merməni, rusmuz, Yahudi, Mahudi burada girən deyil. Bizim erməni musiqisinin bir çoxu, ən məşhur nümunələrin də o komitas yazıb, rəqs, Azərbaycan rəqsidir. Hansı bir rəqsidir götürür, deyəsən, uzundaradır. Çalırlar, bütün dünyada məşhur edilir onu. Haman da Azərbaycan musiqi, bunun yoxdur, bizim tayımız, bərabərimiz yoxdur. Yəni, xalqımızın istedadında tayı bərabəri yoxdur. Amma bu istedadlı, bu nəhəng, hursuz və nadan. Çünki heç şeyin yaxşı cəhətini bilmir bu adam. Nə oxuyursa ondan. Mən 80 kitabım çıxıb da, hamısı da yoxdur. Heç biri bu kinisdə qayıtmıyıb. Qayıtmıyıb, mən ged bu kinisdə, soruş Əlisən Nicatın filan kitabı var, gör nə cavab alarsın. Əlisən əlim, bax, müsahibədən öncə bir söz dediniz ki, mən o vəziyyətdəyəm ki, Koroğlu metosunun qarşısına çıxıb dilənmək vəziyyətindəyəm. Niyə dilənmək vəziyyətindəsiniz? Ay, balam, axı, mən neynim axı, bu prezidentimizdə söz çatmır. Ya məni heç nə sayır, 80 kitabı çap olunan, 50 cil əsəri çap olunan, 50 cil əsəri olanlar çoxdur, daha adlarını çəkmirəm. 50 dənə kitabı çıxanlar çoxdur. Mən adlarını çəkmirəm, yaxşı deyil. Onlar. Mənim kitablarımı evdən neçə nəfər gəlib deyir ki, Əlisəm əllim. Fulan dostum gəldi, mənlə oturdu evdə, çay üçün, zad üçün. Mənim başım qarşında bir də gördüm ki, çıxıb sizin kitabınızı götürüb, vurub qoltuğunu aparıb. Dostu kitabları evlərindən oğurlayırlar. Mənim kitablarım yoxdur. Mənim kitablarım əldən ələ gəzir. Bu 80. Bunun 12-si tarixi fəlsəfi romandır, 12-si. Dünyada yoxdur 12 tarixi fəlsəfi roman yazan. Ən bunun zəifləri qızılbaşlardır ki, 6 dəfə çıxıb, 4 dəfə də Türkiyədə çıxıb. Ən bunun Mirzə Şəfi haqqındadır ki, Gəncəli müdürük. Birinci dəfə mən açıb təsvir eləmişəm, necə Bodenşteyt, Alman gəlir Azərbaycan dahısının ayağı altında oturub, Alman dahısı. Ona qulaq asır, onun söhbətlərinə qulaq asır. Və mən bu söhbətlərin nə olduğunu vermişəm. Mən nə olduğunu sübut eləmişəm ki, Alman heyran qalıb Azərbaycanının zəkasına. Mən bunu sözlə yox, bunu mən danışıqlarım vermişəm. Bu cürlə 12 roman müəllifin, o qədər də povest müəllifin, mən Rıza xanın hakimiyyətə necə fırlılaqlarla, Rıza xanın necə kələklərlə, necə qəddarlıqla gəldiklərini, gəlib şah olduğunu təsvir eləmişəm arizə, hələ heç çap olunmuyub. Abunə ilə 100 dənə çıxıb, o da abunə ilə yayılıb. Bu cürlə çaysız, hesabsız hekayələrim, tarixi. Mən Asturya dövründən hekayə povest yazmışam. Asturya, ay kişi, eradan qabaqçı 8-ci yüzillikdə.
Kimin hünəri var belə yaza bilər? Əlsəm əlim, bu qədər kitab yazırsınız, çap olunur. Bəs bu gələn acından qana... ölür, ay kişi, vallahi acından ölür. Mən bunu deməkdə utanıram. Baxırlar, hırlayırlar Azərbaycan. Bəs bu qədər qanalar hara gedir? Qanalar almasınız? 260 manat mənə pul verir. Mən tərif yaza bilmirəm. Mən heç bir hakimiyyətin düşməni döyürəm. Və heç bir hakimiyyətlə də işim yoxdur. Amma mən heç bir hakimiyyəti tərifləyə bilmirəm. İstəyir İngiliz hakimiyyəti olsun, istəyir Alman olsun, istəyir Azərbaycan olsun, istəyir Şimali Koreya olsun, istəyir Cənubi Koreya olsun. Mən hakimiyyətlərə tərif yaza bilmirəm. Çünki Kafka, Nietzsche deyir ki, hakimiyyət şərdir. Şərdir hakimiyyət. Mən də indi bu dahilər deyib də indi mən demirəm ki bunu. Bunlar deyib bunu. Hakimiyyət olmasa dövləti kimsə idarə edə bilməz. Hakimiyyət dövləti hakimiyyət yaranıb ki, dövlət xalq arasında, cəmaət arasında qırğın olmasın, davadalaş olmasın, bir-birlərini öldürməsinlər. Güclü güclünü məhv eləməsin, bunun üçün yaranıb. Hakimiyyət buna görə yaranıb, dövlət. Amma dövlət bu funksiyanı yerinə yetirmir. Əksinə, dövlətə sərf edirsə ki, o adam öldürülsün, tez gedir, güclüyə deyir, ged onu öldür. Bunun qabağını almaq üçün yaranıb dövlət. 10 min il bundan qabaq, 10 min il, 5 min il. Yaranıb ki, cəmaat bir-birlərini, adamlar bir-birlərini nahaq yeri öldürməsinlər. Dövlət buna görə yaranıb. Amma dövlət bu funksiyasını dəyişib. Özünü qorumağa hakimiyyətdən ancaq istifadə edir ki, özünü qorusun. Və mən də cənablara müraciət edirəm. Ay kişilər, Əlisan İzad bir dənədir. Necə ki, deyirlər mənə Şərqin Kafkası. Bax, Əlisan İzad 80. Bu kitab çap olunur. Vallah, mənim heç bir rolum olmayıb, heç xəbərim olmayıb. Yüzlərlə adam burada məqalə yazır, hamı da yazır ki, bu adam belədir, belədir, dahidir, nədir, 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 dahidir, möhtəşəmdir, nədir, bütün epitetlər var. Hamı da məşhur adamlardır, tanınmış adamlardır. Yaxşı, belə bir adam, ayda 250 manata, 260 manata, bəzi dinləyici də yazır ki, deyəsən də işi düzəlib, tərifləyir, güya mən tərifləyirəm. Akşı, 260 manatla necə yaşamaqla? Bu heç işıqla qaza çatmır. Və mən də məcbur olmuşam. Fikrim budur ki, gedim Koroğlu zad metrosunda zadda papağımı qoyum. Gəndə, yəni gündə 5-10 maat çıxar, hə, gəndə bitər eləyər orada. Dilənçilik edim. Vallah yalan demirəm. Şamov, vallah yalan demirəm. Bir avçılıq cəlsəm əlim. Çox hazır vəziyyətdir. Çox sağ olun Əlisəm əllim, təşəkkür edirəm. Allah özü kömək olsun Əlisəm əllim. Çox sağ olun, amma yəqin ki, o şey gedəcək də bu seriya. Gedəcək, gedəcək. Dostum, anana da, sənə də minnətdar olaram ki, həm də qoy xalq eşitsin ki, necədir də, qoy güzgünü görüb, adama onu eybin demək yaxşıdır, ya yalandan tərifləmək yaxşıdır. Yox, onun noksanı gəlir də, onu düzəldər, gedər, deyər, hə, bir eləyər, o yaxşıdır da, ailəsi üçün də, özü üçün də, o yaxşıdır. Yoxsa onu, sən belə gözəl olmayan çirkinə yaxud, ey, və sən belə böyüksən, belə, nə faydası var, nə təhqirdir, böyük olmayan adamı, dahi olmayan adama dahi demək, böyük demək, ya onu böyük siyasətçi adlandırmaq, ya bunu yoxdur axı, bunda bu yoxdur. Bunu demək, onu təhqir eləmək deməkdir. Ona görə, inşallah bunun ardınca görəcəksiniz nələr var, nələr olur. Bu min il qabaq yazılır bu sözdə. Hələ bir ikisini qeyd elədik, ardında nə yıq, nə yıq bunlar da var. Bir-bir analiz eləyəcək, bir-bir misallarla mən göstərəcəm ki, bax, hansının nəticəsində başımıza nələr gəlib. Hamının dinləyicilər də, oxucular da, xüsusən xanımlar, qadın oxucular, görürəm ki, kişilərdən daha yaxşı dərk edirlər. Çox sağ olun, bir daha Əlisəm əllim.